Hər halda ətrafdan gələn səslərdən görsənir ki, 7-ci yerli şirkətlərin tanıtım sərgisində, hansı ki Baku Expo mərkəzində keçiriləcək, hazırlıqlar sürətlə davam edir və mən hal-hazırda Fems Company şirkətinə məxsus olan Güşədəyəm. Şirkət həm təsisçisi Elnur müəllimlə həmsöhbət olmaq istəyirik. Salam, Uğurlar salam. arzu edirik. Xoş Xoş gördük gördük. sizi. Xoş gəlmisiniz. Hansı xidmət axtaranlar sizin Güşəyə yaxınlaşsınlar? Biz Azərbaycanda istehsal sektorunda fəaliyyət göstərən şirkətlərlə işləyirik və bu istehsal sahəsində önəmli olan tarix yazma, kodlama, hətta deyərdim qida təhlükəsizliyinin bir hissəsi olan məhsullar üzərinə tarix yazma edən avadanlıqların satışını edirik. Biz hal-hazırda İngiltərə və İspaniya şirkətlərinin Azərbaycandakı rəsmi distributoruyuq. Biz bu avadanlıqların satışını, servis xidmətini və sərfəd məhsullarının satışını edirik. Hətta servisi də var. Bəli, əlbəttə, hətta servis də var. Biz hansı zaldayıq və hansı stenddəyik? Bizim stendimiz ikinci zal 124 nömrəli stenddir. Azərbaycanda fəaliyyət göstərən bütün istehsalçıları öz stendimizə dəvət edirik. Gəlsinlər, kodlama texnologiyaları ilə tanış olsunlar. Bu günə qədər gördüyünüz bütün işlər haqqında məlumat verməyə hazırsınız və inşallah ki, bundan sonra da fəaliyyətinizdə fayda vermiş olarsınız. Xüsusən də istehsalçılara yolunuzu gözləyirik. Uğurlar. Təşəkkürlər.